Salam aleykum dəyərli dostlar, dəyərli izləyicilərim. Bu günləri Binə qəsəbəsində sizlərə çox gözəl iPhone rəngli, mükəmməl şəxsi tikili bir həyət evimizin çəkilişinə gəlmişik. 3 otaqlıdır, koridor sistemlidir. Bax o pəncərəni görürsünüz dostlar. Bax o pəncərə yerində qəşəng pal-paltar asmaq üçün beləncə yeri də addenli var. Dəyərli dostlarım, evimizin qazı, suyu, işığı, bütün hər bir şəraiti 50 min Azərbaycan manatının içindədir, daxilindədir. Gəlin bura inşallah. Aysu xanımın təqdimatı ilə inşallah evin içini, çölünü də mən göstərirəm. İnşallah ekranı bəyənin, abunə olaraq sizi düyməsinə soxunaraq bildikləri açmağı unutmayın. Aysu xanımın əlaqə nömrəsi 055 B 055 570 96 40. Dəyərli izləyicilərimiz, hər birinizi salamlayıram. Rövşən bəyin əlaqə nömrələri 051 558 08 28. Dostlar, bax gəldiniz bura, maşınla girdiniz həyətə. Gəl Aysun xanım, elə bilirsən maşınsan, girsən həyətə. Çox sağ olun. Gəl. Vso. Bax düşdünüz maşından. Allah xeyir versin. Ev oldu sənin. Başqa cürə variant yoxdur. iPhone rəngdə bax 2000 neçənci ildir Aysun xanım? 25. 2025-ci ildir. Bəli. Allahın olsun istəyim deyəm 2016-cı ilin iPhone-u. 2025-ci ilin iPhone rəngində bax belə bir evimiz çıxıbdı. Dəbdəbədə olan rəngdir. Burada podvalımız var. Podvalın içində su bakı var. Daha nə hər şey var da yəni. Ev bura şey var ha bu qapı. Yəni şey qapılardan deyil ha bu qapı. O şey qapılardan deyil də, o alüminium qapılardan deyil. Təmiz qatar yolundan çıxardılma elə bir reysli yatırıb qoyublar bax bura. Super bir evdir. Ev yerdən altı daşın üstündə tam təmirlidir. Ayşə xanım, nə evin içinə keçirsən? Gözlərim üstə. Ya Allah bismillah deyə camaatı çox yubatmayaq, evin içinə keçək. Ay dədə, rəngə bax. Ey. Çox qəşəng, səliqəli bir rəng. Dədənin evinə, qəşəng evdir ha. Dəyərli izləyicilərimiz, ilk öncə bunu deyim ki, evimizin girişində bura tozludur Rövşən bəy. Hə, buyurun Ayşə xanım. Daha mən silmişəm onsuz. Belə bir görmüş olduğunuz kimi kiçik və şirin koridorumuz var və bunu deyim ki, qapılarımızı görürsünüz. Hər biri son dəb uyğun və möhtəşəmdir. Mən çox bəyəndim. Sizinlə bərabər gəlmişəm bura. Bax, bərabər gəzirik. Bura bizim gözəl mətbəximiz. Görmüş olduğunuz kimi panorama pəncərələri öz həyətinə açılır və çox qəşəng, havalı, kafe mehmanına qədər evdən yeni iyi gəlir, təzə iyi gəlir və möhtəşəmdir həqiqətən. Evin paket qoxusu var ev elə Bəli, ləzzətli. bəli. Bura Təzə bizim təzə. Şey. dalımızda dəyərli izləyicilərimiz, eyni zamanda burada da panorama pəncərələrimiz geniş, işıqlı və öz həyətinə açılır. Görmüş olduğunuz kimi rahat bir şəkildə divanınızı, stulunuzu, stulunuzu yerləşdirə biləcəyiniz şirin və gözəl bir qonaq otağımız var. Buyurun, gəlin Rövşən bəy. Yataq otaqlarının təqdimatına və bura bizim bir yataq otağımız. Sizi inandırım ki, həqiqətən də o otaqların tavanının hündür olmağı otaqları həm havalı eləyir, həm işıqlı eləyir. Bu böyük bir plusdur, böyük bir avantajdır. Ayşə xanım, Keçdik bilirsən belə necə adamlara bu daha çox sərf eləyər? O qızı oğlanı evləndirib yola salıb çıxıb gedib. Deyir ay az, çək də evimizdə sakit Elə yaşayaq yeni özümüz ailələrə üçün. də tam uyğundur məncə Rövşən bəy. Hə, bax elə adamlara da vəbşim. Yataq otağımız görmüş olduğunuz kimi kombi sistemlərimizin yerinə qədər hər bir şey hazır vəziyyətdə dəyərli izləyicilərimiz. Evimizin qiyməti 50 min manatadır və sanitar qovşağını göstərmək istəyirəm zəhmət olmasa Rövşən bəy. Çox səliqəli, geniş, işıqlı. Dəyərli izləyicilərimiz, Rövşən bəyin əlaqə nömrələrini deyirəm 051 558 08 28. Ayşə xanımla əlaqə nömrələri 055 570 96 40. Allah hər kəsi xoşbəxt eləsin. Evlənin, gəlin bizdən ev alın. Bəli, eviniz eşiniz olsun. Amin.